insan daha çox əqlindən, əgər hər kəs öz həyatında adət eləsə, özü öz əqlindən görər ki, nə bəhrələr aparır. Heç vaxt ağlına gəlmir ki, əql elə bir nemətdir ki, yəni məhdud da deyil. Təfəkkür elədikcə arxası gəlir, qapılar insana açılır, qapılar insana açılır. Və dinimizdə nə çox hədislər var ki, məsələn, bir an təfəkkür bəzi yerdə var 60 il, bəzi yerdə var 70 il, bəzi yerdə var 70 min il, hətta ibadətdən belə üstündür. Nə üçün? Çünki bir anda insan bəsirət sahib olur, həqqi batildən ayırır. Həqqi o alimlərdən birini bunu hədisin mənasında soruşanda ki, mənə qaranlıqdır bu. Nədir? Yəni nə? Adam məsələn bir anlıq təfəkkür, o 70 il ibadətdən üstün olsun. Misal vurur Həzrəti Hürü ki, bir an təfəkkür elədi, İmam Hüseyin əleyhissalam seçdi. Baxdı aqibət nədir?